gözlə, hələ bir də bir-iki dənə qutu var, qutu açıb gəlir. Sağ ol, dostlar, mən sevdim. Elə danışma, basma. Elə danışırsan, sağ ol. Alsa, Winchester attım. Doya doya istifadə edəyəm. Ədi, Winchester itələ yumuşaq yerinə. Yumuşaq yerim sən səndə. Mahnı qoy, nə? Oo, bimi, oo, bimi. Yumuşaq yerim sən səndə. Gələ xilas elə, ey xiyarı, gəl. Ölmüşəm, nə xilas eləsən? Ay, səni dal... adın, deyirləri adınla yaşasın, bax. Bu haldır, bax. Yenə Miramar, yenə Qazamat. Ay, brat, ay, brat, yaxşısı, azad. Bu dəfə mən dediyim yerəcək, La Cobrel. Ay, sən oynamağa heç bacarmısan, sən haran deysən? Hə, paşa olsun, nə iş qədər? Ay, gəlləm, bələ! Yox! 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 Özü sənin yanına qaçacaqdım ki, sana heal verim. Cizdən, tez cizdən. Qaçıram, qaçıram, qaçıram. Oh, fuck you, fucking bot. Öldüm, öldüm, yox, öldüm. Yox, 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 ölməyəsən. Bir fan can qaldım. Yox! Efi bastım. Oh, fuck you, fucking bot. Öldüm, öldüm, yox, öldüm. Yox, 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 ölməyəsən. Bir fay can kaldı, bir fay can kaldı. Yoo, satmıştım. Efe... Efe, bu nasıl böyle ya? Bağışlama. Kıda, ben 3x'in götürmeliyim, bağışla. Hem de orada götürdüm, bağışla. Kıda, çok... Sen şerefine sen iğnehlerini götürdün, babaş. Abi, bu ölüm değil, abi. Yoo. Evet, gel bura, ver bura maşını. Aa, sürüştürün. Ay, bu ne ya? Aaa, yıxdım, ben yıxmak istemiyorum. Sizin elinizden öleceğim, elə mi? Geçsin, İki tane first item vardı, bir de sen eline... Sen ne tar adam sana? Sizde mi axı yer deymiyiz, deyen de değil. Çıxdılar, getdiler, beni tek koydular, ha? Özüm benim, o kadar ofçu. Ha? Aaa, bırak topa seyri. Çok memnun. Çok memnun. Sən ölməni elə bildim öldürük. Bax, indi öləcəyik, bax. Ağacın arxasında gizlənim. Qalxdım səni. Öldür. Sevdim? Niyə? Başa düşmədim, qısığa, gözləyirdim qucuma gəlsin. Taxtım. Taxtım, birini öldürdüm. Ay, sağ ol, o birisini də öldür. Ala, o birisi yuxarıda öldürəcəm indi. Öldürün babaşı. Babaşı niyə? Sağaldın deyəsin. Gəl, birinci vaxtı burdayım. Vurdular məni. Qaldır məni. Utduq. Zor. Gəlin, Pachinki getməyə. Bura gedək, Çerez Pachinki getsə öləcəyik. Bu körpüyə tərəf gedin, körpüdən keçək. Ruinsə gedək. Alı qəstə, sənə ora babşı bir sənədir. Ə, sür də, sürəm oğlu, sür. Ə, mən bura ilə gedirəm. Hara ilə? Yaxşı, ora ilə ged, ora da variant. Ə, sürücünün şey ilə oynamayın, hara istəyir ora ki. Mən şey ilə oynamayın, nə var? Uy, ulə! Babaşı səsini işitdin, alə! Babaşı, öldür onu! Öldür! Babaş, bəlkə ondan çıxar. Sənin iç səsindir bu. Öldür onu. Gəldilər sağda. 330-da. Çıxan kim 2 nəfər. Mən sürüb gəlmə, bala. 4 nəfər imiş, yə. Nəfər öldürmüşəm. Bir nəfər öldürmüşəm, yeeeah! Ölməyinə yox. Ölməyinə yox. Ay, bilə qışqımağına gül. Düş. Yox, yox. Ay, yox, yox, adaya düşün, adaya. Qayt samolota. Adaya düşün, bəylər, adaya. Gələ. Nə oldu? Nə
Niye öyle kafa gösteriyorsun? Bu adam var aslında diyorum ne olursa. Böyle kafa gösteriyorsun. Onu sözünü izah edemeyeceğim. Onu diye diyen böyle. İki kimdi kızıl? Bir. Dalbayıp havada katırdı. Ne? Gördün mü? Gördün başa düşmedin. Seftim. Oy. Yok. Ayda oynuyoruz da bak adam kimi. Şimdi can ver bana. Onu gör. Yok. Vermeyeceğim. Bir sen niye vermeyeceğim? Ne? Yokum. Fuck you. Kasın canım yok. Ben sadece dedim senden can alacağım. Bile. Panik yazık panik. Kimse diyorsan ben öldürme etkiler. Baba. Babaş. Bu Mehmet'i video koyma. Maç seti. Götüreyim maç seti. Bir bug izledi. Aa 4 neferlik maşın. Şu. Şu. Şu bile. Bir senle tartıştım maşınla. Maşınla düştüm. Motosiklet tuttum. Yani. Maşından düşen ki bu motosiklet üstümden geçti. Septim. Neyse gülerdim. Arda söz, maşın. Ben maşına patlayış çektim sonra. Ben maşına gittim, indim. Daha gittik. Gözde böyle bir şey çıksın getirin. Evet, pox yer çıkmayacak gel. Korkan gözde söp şey. Ne diyeyim ha? Oy bre. Oy böyle bilirsen arkadaşlar şimdi.